Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körülmeler. Haftalik muhim haberde programımızı körüşenlerine karşılayalımız. Ben Abdullah Yalğun. Kadirli körülmelerimiz, bugün 2024 yıl, 21 yıl yakşembe. Her yakşembe günü ettiğen de bir hafta ceryanında bulup ötken meylevetimiz Şarkı Türkistan alakadar bulsun. Veya ki dünya gün tertibindeki en muhim haberlerini kısa analiz kan şekilde huzuruna sunup kilovatımız. Kınunlukta aldı bilen bu haftadaki haberlerimizden mavzuluruğu köz yükürtüp ödeyli. Amerika türlük bastırışlarına çetilgan Xitay əməldarlarına vizi çekilmesi icra kılmakçı. Japonya NATO bilen həmkarlıqını küçeytilganlıqını bildirdi. Xi Jinping'a tutuş buyruğu çıxırıldı. Donald Trump korallıq hücumğa uçurdu. Ve Uyğur Ösmür xalqaralıq matematik müsabıqısında medalğa erişti. Şunlıqla Xitay atılmış rəzil küşlərini yoxduş hərəkətini qayıt təkidlədi. Argentina Xitayının Uyğurlarının bastırış qılmışlarını təkşürüşkə buyruq düşürdü. Demək ki, bu həftədəki xəbərlərimiz bunlardan ibarət. Qınımdaqda birincisindən başlayıb görüb ödəyli. Amerika türlük bastırışlarına çetilgən Xitay əməldarlarına vizi çəkilməsi icra qılmaqçı. Qadirli körülmələrimiz, əlbəttə həmimizə məlum biz bu ekrandan qancılğan qətim bu türdəki xəbərləri huzuruna sunduq. İlgirimi bununla oxşaş qərarlar çıxırılğan deyə Amerika tərəfindən vətənimizdə elib verətqan cinayətləri Xitayınki səbəblik məyli dini bastırış, məyli irqi qırğınçılıq məsələləri, məcburi əmək məsələləri bula davamlıq gün tərtib durvatdım. Bu qədəmmə Amerika hökuməti dini və etnik cəhətdən bastırışqı çetişliq, müşünün çetilgən Xitay əməldarlarına vizi çəkilməsi quyuş dairəsini kinayitilganlıqını bildirdi. Ministerlik 13-ci yıl çətki qılgan dini və etnik qruplarını bastırış hərəkətə qatnaşqan Xitay əməldarlarına vizi çəkilməsi icra qılış üçün qədəm basqışlarının davamlı şivatqanlıqını cəkarlidir. Amerika Təşqi İşlər Ministerliği bayanatçısı Matthew Miller bu haqda elan qılgan bayanatıda Amerika Xitaydakı insani hüquqlarını qoğdaş üçün alaqadar kişilərinin cavabkarlığını sürüşdü qılışını davamlaşdırdı, dedi. Bayanatı Xitay insani hüquqlarını hörmətləş və qoğdaş məcburiyyətini ada qılmadı, digərlər təkidlənib bu bayanatda. Şərq Türkistanda davamlaşıvatqan irqi qırğınçılıq və insaniyyətə qarşı cinayət, Hong Kongda bastırılıvatqan tüp ərkillik, Tibetdə dəfsəndə qılınıvatqan insani hüquqlar və dünyanın hər qaysı yerlərindəki hətta Xitayın dövlət halqıb icra qılıvatqan nümunəsizlikləri qancılğan qətən bu ekrandan sunduq. Elə həm bu məsələ davamlaşıvatdı deyilən nöqtələr təkidləndi bu bayanatda. Bayanat yenə biz Xitayını dünya insan haqları xitabnaməsində bayan qılınğan prinsiplarga riayət qilishqa bu yıl onun insan haqları xatirəsiga nisbətən ümumi təkşirüş jarayonunda oturuq qoyulğan köpligən tövsiyələrini qəbul qilishqa cümlədən xalığancı və adil bolmagan halda tutqun qılğan kişilərni şərtsiz quyub berişkə çağırırıq degan nöqtələri alayıdı tilğə alınğan. Bayanatda qaysı Xitay əməldarlarının vizi çəkilməsigə kirgizildiganlığı bir təfsili halatda bayan qılınmagan bolsunmu? Faqat köçmənlər və dövlət qrajdanlığı qanununun 212-ci maddəsinin alaqadar tarmaq məzmununa əsasən bu qərarınki, bu tədbirininki qollanılğanlığı bayan qılındı. Bu qanun, yəni köçmənlər və dövlət qrajdanlığı qanunu Amerikanın bu maddəsində nimələtilə qılınğan desək, əgər məlum bir çət əllikinin Amerika'ya kirişi, Amerika'nın diplomatiya siyasetine ciddi selbi təsir görüldüğün əhvalda onun Amerika'ya kirişi ruhsat kılınmaydı degen bu kanunga asasen bu qədimki tədbirinin yolu qoyulğanlığını, ilgirimi qoyulğanlık, kinayetli gəldikini bunu bildirdi. Xoş, yeni bir xəbərimiz kəsək. Japonya NATO bilen həmkarlıqını küçeytilğanlığını bildirdi. Qadirli körülmələrimiz əlbəttə davamlı halətdə Yaponiyamı rayondakı dövlətlər bilən olsun, Amerika, NATO, Qatarlıq dövlətlər bilən birlikdə hər xil ittifaqlığa qatnışıb durub, Xitayınki rayondakı təcavüzçülük, kəyəmicilik hərəkəti, beşəmlik rayondakı bulağa qarşı nurğun ittifaqlığa qatnışıb durub. Bu qədimki Vaşinqtondakı NATO-nun yığınığı mı?
Yaponiya qatnaşdı. Demək bu şəkildə gündəlik xəbərlərimiz bu həftə iki dəfə nurgun xəbərlə davamlı çıxıb durdu Yaponiyanın rayonundakı dövlətlər bilən. Hətta aldığı gündəlik xəbərimizdən bədux biz gündəlik xəbərdə rayondakı məşə aral dövlətlərlə mə birləşib durub Yaponiya şularını qollab durub Xitayın rayondakı beşəmlikigə qarşı nurgun ittifaqlar tüzüb atdı. Bu amda Yaponiya baş naziri Fumio Kishida dövlətinin Euro-Atlantik okeanı mərkəz qılğan hərbi ittifaq Şimali Atlantik əhdi təşkilatı ilə bolğan bixətərlik sahəsində texmo kan həmkarlıq ornatışını xalaydığanlığını və davamlaşdırdığanlığını bildirdi. Baş vəzir Kishida Amerikada çağırılğan NATO başlıqlar yığını qatnaşqanda ikən NATO baş katibi Jens Stoltenberg bilan qoşma muxbirlarni kutib olish yig'inida qilgan so'zida davlatining Yevroatlantik okeanni markaz qilgan harbiy ittifoq Shimoliy Atlantika tashkilotiga tashkiloti bilan bexatarlik sohasida texmo ko'p hamkorlik o'rnatishni xohlaydiganligini o'tirib qo'ydi va shundaqla Yaponiya dengiz okean mudofaa armiyasining Yevroatlantik okean rayonida NATO qismlari bilan birlashma harbiy manevr o'tkazganligini qayd qildi bu so'zda. Kishida Yaponiya bilan NATO'nun sezgür uçurlardan ortak bahirlenişini kuchaytirganligini tilg'ilib, bundan keyin Yevroatlantik okean bilan Hindistonchi okean rayonining bexatarlik muhitini bir-biridan ayırıp qarg'ili bo'lmaydi degan nuqtani ta'kidladi. Shuning uchun Yaponiya boshqa bu Amerika xatarlik davlatlar bilan rayondagi, hatto Avstraliya bilan AUKUS kelishim bo'lsin. Bu rayondagi nurg'un ittifoqqa birlikda kirib turib o'zining mudofiyasini kuchaytiradi Xitoyning bu yerdagi beshamlikni to'sish uchun. Kishida Yaponiyaning 2025 yil 3 oyining oxirigacha NATOga a'zo davlatlarning qatnashishi bilan bir xalqaroliq yig'in ochadiganligini ham bu so'zda bu muxbirlarni kutib olish yig'inida bildirib, Yaponiyaning to'g'ri hujumiga qarshi turish iqtidorini kuchaytirish uchun NATO rahbarligidagi manevrlarga qatnashilganligini eskertdi. Hamda hammamizga ma'lum bo'lgandek 9 iyuldan 11 iyulgacha NATO boshliqlar yig'ini Washingtonda o'tkazilgan edi. Mushu 75 yillik NATO qurilganligining. Bu NATO boshliqlar yig'iniga Yaponiya, Yangi Zelandiya, Janubiy Koreya va Avstraliya rahbarlari taklif qilingan edi. Xo'sh. Yana bir xabarimiz kelsak, Xi Jinpingga tutish buyrug'i chiqarildi. Qadrli ko'rmalarimiz, albatta bu haftadagi mushu xabar chiqqandan keyin kunlik xabarimizni tafsili holatda berdik. Albatta bu atlam ijro qilinib, bu qilindigan bir ish bo'lmasmi? Buningga o'xshash har qanday bir qadamlar besilayotgan simvol xarakterlik bo'lsin, buni nurg'un albatta psixik jihatdan ham Xitoyning eng bearam qildigan chichanishtirgan masalalardir. Albatta bu Xitoyning nurg'un beshamliklari bu orqaliq, chunki bir sot bir jarayon, sot jarayoni hamda nurg'un jinoyatlari nufuzli kishilar tomonidan qonun odamlar tomonidan o'tirib qo'yilgan masala bo'lganiga, albatta buningki nurg'un axborotlarda tilga olinishi, kun tartibga kelishi, analizlar, suhbatlar o'rinlashtirilishi sabab bo'lgan masala hamda shuni buni ko'rib o'taylik, xalqaro fuqarolar soti Xi Jinpingga tutish buyrug'i chiqarib, uni insoniyatga qarshi jinoyat va irqiy qirg'inchilik jinoyati bilan aybladi. Albatta bu har qanday bir tashkilotning yoki bizga o'xshash zulm uchirgan Uyg'urlarning, Tibetlarning o'tirg'i qo'yib degan narsa nechasi ortiq kuchlik turdi bu qonuniy masala bo'lganligi uchun butun dalil isbotlar bilan o'tirg'i qo'yilgan gap. Xalqaro fuqarolar soti 8 iyuldan 12 iyulgacha Gollandiyaning Den Haag shahrida alohida Xitoy sot kollegiyasi qurib, Xitoy raisi Xi Jinping qaratilgan ayblashlarni birma-bir tahqiqlab chiqqan. Oxirida Xi Jinpingning Sharq Turkiston va Tibetda irqiy qirg'inchilik yurgizish, insoniyatga qarshi jinoyat sodir qilish, Tayvan xalqining o'z taqdirini o'zi belgilash huquqiga daxl qilish, Tayvan va qo'shni davlatlarga tajovuz qilish qatorliq jinoyatlari bekitildi bu sotda. Mazkur sotqa Uyg'urlardan Fransiyada yashayotgan lager shahidi Gulbahar Xatovachi, faoliyatchi Abdurahim G'ani Uyg'ur apandi, Abdulla Ayub qatorliklar qatnashgan bu sotqa. Shundoqli mustaqil tadqiqotchi Adrian Seniz apandi bu sotqa qatnashib guvohlik berdi shu
Xitayning qilayotgan jinoyatlari har doim qadak nurg'un xalqaroliq yig'inlarda, sotlarda davomli guvohlik berib kelyotidi Adrian Senzapandim. Undan boshqa surgundagi Tibet hukumatining amaldori Gesang Dorji, Janubiy Mong'oliya kishilik huquq faoliyatchisi Enxibatu Tau Gejuk va Xitoy demokratchilari Shi Jinpingning jinoyatlari haqida guvohlik bergan sotda. Amerika Avazının bu vaxtki xəbərdə Dünya Puxralar Soti Şi Jinpingning Şərq Türkistan və Tibetdə irqi qırğınçılıq və insaniyyətə qarşı cinayət sadır qılğanlığını bekitgan və Şi Jinpingni tutuş buyruğu çıxırıb, xalqara cəmiyyətini onu qolğa elişqa çağırğan deyib, bu şəkildə bədi Amerika Avazı bu xəbərini. Tutuş buyruğu da Dünya Puxralar Soti Şi Jinpingni ərz qılış və qolğa eliş üçün tövəndikidək yetərlik qanuni asas tapqanlığı bayan qılınğan. Birinci Tibetlərge qarata insaniyyətə qarşı cinayət sadır qılış, yəni Tibet ösmürlərini məcburi yötkəş, qamaq qılış, ya ki başqa iğir dərəcədə şəxsi ərkillikdən məhrum qılış, Tibet puxralarıq ziyankəşli qılış, qatarlıqla tilgənlib ötüldü. İkinci uyğurlara qarata irqi qırğınçılıq və insaniyyətə qarşı cinayət sadır qılış. Dəb gelib, yəni qamaqqa eliş, ya ki başqa iğir dərəcədə ərkillikdə məhrum qılış, qiyin qıstaqı eliş, bozqunçılıq və cinsi zoravallıq, məcburi tuğut çəkləş, uyğur balırını məcburi yötkəş, məcburi əmgək istəliş, ziyankəşlik qılış, izdirəksiz, yox tüvetiş qatarlıq, həmimiz bildiğən Xitayının ən heç kim tusuvalanmaydıqan, yüşürvalanmaydıqan dərəcədə ki, bugün gün tərtibdə, dünya gün tərtibdə ən köp sözünü vatqan, asaslıq cinayətlər tilgəlindir. Əlbəttə Xitayın cinayətləri bulumu? Yaq əlbəttə. Mınlıqan cinayətlər var. Bu, heç qandaq bir dünyada insan qobul qılanmaydıqan dərəcədəki iğir cinayətlər buğallıq üçün. Həmmisi üçün təhqiqləb, eniqləb çıxanlıq oturuq qoyuldəmdir bunu da. Bu cinayətlə əlbəttə Şi Jinpingni tutuş, yəni qolğa eliş, qararı bilişki, yetərlik dərəcədəki nəslədə, yuxarı sınav ötülgən nəslə küçülük oturuq qoyulğan. Sot axırlaşqan deyikin, əlbəttə Abdirim əpəndim olsun, Gülbar Xatıvacı olsun. Bu sotda Abdirim əpəndim özününki bütün ailəsindəki 16 kişininki, xandaq yoxdur ötülü gəldi ki, Gülbar Xatıvacı köyəldir, həmməsini şahid bulu sütünə qovalıq bəgən. Sot axırlaşqan deyikin, Dünya Puxraları Soti, Xalqara Cəmiyyət və hər qayısı dövlət hükümətlərini Şi Jinpingni qarata tutuş buyruğu çıxırışqa, rəsmi sotlaşını başlaşqa və tədbir qollunuşqa çağırğan. Məlum budur ki, sot eçilişini ilgiri sotda guvahlıq birişki təklif qılınğan guvahçılarının bir qısımı Xitayın çət əldəki qarı qollarının təhdidi uçurğan. Hər daim qədər. İlgirki eçilğan sotladı mı, bu əhvallarını, guvahçılar uçurğan bu əhvallarına, bu xil besimlərə. Bu qətim şunun üçün işlər yüzbəgən. Bu sotlığan baş sot kimi ilgirəmiş Rusiya prezidenti Putinni sotlığan sotçı əmdi. Şun üçün bu nurğun talaş tatış qılındı, nurğun gün tərtib kəlgən məsələ bu. Andın biz inşallah yaxında biz şu sotda guvahlıq bəgən qeynaşırımız bilən, Abdirimcan və Gülbahar xanım bilən yaxında pat yaxında bir söhbət orlaşdırımız bunu bildirib qoyaq. Xoş, yeni bir xəbərimiz gəlsək. Donald Trump qorallıq hücumğa uçurdu. Əlbəttə bu qədim şu axbaratlarda bütün dünyada ən köp tilgə elinğən ölümdən qılçilik əgər oq başqa yaqqa gitib qalğan bolsa şu beşini nurğun körnəklər çıxıb getdi qamda işte mən fikir başladı xəbərlərdə. Şu dəl aş oq manqa vaxtı beşini bir hərəkətləndirgən asılılığan körnəklər qımağan bolsa əsli mənə sigili tegidəğən şəkildə. Yəni, bir suiqəsk uçurab öldürülgən yeni bir Amerika prezidenti bulub tarixqa yazılətdi. Ləkən, aşında bir şəkildə qutulub qaldı həmdə bu nimədən. Bu suiqəs əlbəttə meyli Amerikada olsun, dünyanın arqası çəyilirdi, bunun aldı kəyindik işlər, nurğun talaşlar çıxılını oturdu. Bunun kəyindik, kim batı, kim qınmaqçıdır, hatta qaysı dövlətlə suiqəs qınmaqçıdır deyəndək aşında işlər olub kitab oturdu. Ləkən, bu qətim ən noxtuluq nəsə bunun ki, qutuluşu, bu prezident namzatı boğan Donald Trump-ni aldığımızdaki saylamda ütüb çıxışıqa nəticə həssi artıq xalqının qollışıqa erişilgən bir şəkildə elə həb gün tərtib duruvatı da həmdi. Qəlbi qılış ixtimallıqın teximi yuxur götürgəlli ki,
xalqning buni qo'llash nisbatining tekham oshqanligi hamma axborotlarda tilg'alinyapti hozirgacha. Pensilvaniyadagi saylov yig'ilishida nutq so'zlayotgan paytdan taxminan 7 pay o'q ovozi anglangan atrofda tunji ovozdan keyin Trampning minbarda o'ng quloqini tutganligi yuzining qon bilan bo'yalganligi haqiqiy ko'rinishadi berilgandek. Mana shu quloqini yerib o'tib ketgan ekan quloqi deb. Trump qo'g'duvchilar tomonidan minbardan tushirilayotgan paytda mushtini havoda ko'tarib qo'g'duvchilarga salom bergan ko'rinish abay ko'rdinglar. Qo'g'duvchilar tomonidan elib mingilgan vaqtidagi bu ko'rinishmi nurg'un hatto Michael Ogunbeslip hozir sovet tijoratchilarmi bu kurash qilamiz degan bu ko'rinish butun ijtimoiy fikr ostida ya'ni Trampning qo'llovchilarini texnik oshirayotgan bir ko'rinish bo'ldi bu albatta. Trump ashadiki atrofdagi yerlik sahiya markaziga elib berilib uni ahvolini yaxshi ekanligini hammamiz bilmiz bu masalani. Hujum qilg'uchi bo'lsa naq maydonda soqchilar tomonidan etib o'ldirilgan. Etib o'ldirilganligi uchun bu nurg'un talashtirish bo'lib ketdi. Hatto o'zi yollag'an birini o'ldiribdimi degandekchun. Chunki 20 yoshlik biri yap yosh bir bola ekan. Shu yerda etib o'ldirilgan hujum qilg'uchi. Amerika bexatarlik amaldorlari hujumni suiqasd qilishga urinish jinoyati sifatida tekshirayotganligini e'lon qilgan bo'lib, hujum qilg'uchining 20 yoshlik Thomas Matthew Crooks ekanligi yig'i maydonining sirtidan yarim avtomatik miltiq bilan o'q otganligi bildirildi. Trump tunji bayonotida o'ng quloqining ustingi qismiga o'q tekkanligini bayon qilib, "Davlatimizda bundoq bir voqeaning yuz berganligiga ishonish tas" degan shaklda so'z qilgan. Amerika prezidenti Joe Biden bo'lsa hujumni ayiblab, "Davlatimizda bu xil zo'ravonlik kesiliga o'rin yo'q" degan shaklda bayonot berdi. Buningdan keyin albatta hammamiz dunyoning har qaysi joyida yashayotgan xalqimiz chuqur bildi. Baydenningki qo'llaydigan odamlar munoyati tez sur'atda tushayotganligi hatto chekinishi mumkinligi Baydenning atrofidagi kishilarmi uni chekinishga zo'rlayotganligi degandek masalalar ko'plab o'tirib chiqyapti. Albatta vaqt ko'z ustida oldimizdagi kunlarda nimalar bo'lganligini. Xo'sh, yana bir xabarimizga kelsak, Uyg'ur o'smir xalqaroliq matematika musobaqasida medalga erishdi. Albatta bu xabarimiz bu qadrli ko'rmalarimiz muhojirat yashayotgan xalqimiz uchun mayli dunyoning narida yashaydi shu davlatda ham xalqimizga ham yashayotgan davlatga sharaf keltirish shu yerda ham xalqimizning yuzini yorug' qildigan gap bundoq farzandlarimizning ko'plab yetishib chiqishi har bir uyg'urni iftixorlantiradigan masala. Bu qatim bu Abdulloh Pokizat o'g'limiz shu Turkiyaga vakolatan, Turkiya davlatiga vakolatan shu Malayziyada o'tkazilgan shu xalqaroliq musobaqaga, xalqaroliq matematika musobaqasida mis medalga erishib Turkiyaga bir sharaf keltirgan balimiz bo'ldi bu ham deb. 22 davlatdan 20 mingdan ortiq o'quvchi ya'ni sarxil o'quvchilarining orasidan tanlanib qatnashgan bo'lib, Turkiyaga vakolatan qatnashgan bu Abdulloh Pokizat o'g'limiz, ya'ni 10 yoshlik bir o'smir bola, qarab qo'ying. Demak, bu mu Turkiyadagi ijtimoiy fikr vositalarida mu, hatto Turkiyaning shu milliy mudofaa nimalarida mu tilg'alinib, bir Uyg'ur balasiningki Turkiyaga sharaf keltirganligi haqida tilga olinib, nihoyat xushal qildi albatta. Bu o'g'limiz shu ilgirimi 10 mingdan ko'p o'quvchi qatnashgan Kinguru matematika musobaqasida 29-inchi bo'lgan ekan ilgari. Uning yana programma tillari asosi mukushlik bo'lib, Python, C++ tillarida murakkab programmalarni yoza oladigan ko'p iqtidorli robotlarni yasay oladigan o'zining tang tushdirgan o'smirlarga hali ham Python darsi berib Uyg'ur stamniki nimalarda dars berayotgan bir yigit ekanligi bir o'smirimiz ekanligi bildirildi xabarlarda. Demak, albatta buning o'xshash farzandlarimizni ko'plab yetishib chiqishni orzu qilamiz va bu hafta biz kundalik xabarimizdami tafsili holatda bordik. Turkiyada shu Umid mukofoti tarqatildi. 4-inchi qatimliqi har yil tarqatiladi. To'liq o'tirg'i ko'chish imtihonida intay muhim bir imtihon edi.
8-ci sınıftaki oquqçularla berdigan. Bu nömer, bu imtihanda yaxşı nömer alğanlar Tuluq Otur'un en yakışı Türkiye'deki Tuluq Otur'lara kiralıydı. Bu, aldıdaki üniversite hayatının ama intayın muhim, yakışı bulduğalıqını bildirdiğen imtihanın bu kıtım başka ilgirki yıllardaki seleştirganda hayli zor derecede Uyghur perzentlerimizden, yaşlarımızdan sahne köpeygen, yukur numurağın bulağı nurgun yakışı güzel mükafatla verildi. Bunu mu haberimizde, bəd gündül haberimizde. Hoş, yeni bir haberimiz gelsek. Xitay atılmış rezil güçlerini yoktuş hareketini kayıt təkidledi. Bu derecede nümussuz insan kalıbından çıkan mahluklarımdır. Öyle bir kaydı. Yani şünki ola zulüm, dəhşətlik bastırış, bu xalıqda nima qaldı yamdı. Yeni muşundaq devamlı qalette bu xalıqını bastırıp, izip, muşundaq tutuş siyasi bu işe kılıbatıdı bu nümussuzla. Bugün dünyaya özünü aklaşılan bir kılıbatkan cinayetleri. Bu kadar 15. iyol Ürümçi'de ötküzülgen məxsus yığanda ne mi digen? Atılmış yani şu şuarı karaydı. Kara rezil güçlerini yoktuş, terörlük karıştırış namedeki basürü siyasını kayıt tekildi. Senden öte kara, senden öte rezil bir güç. Dünya yeryüzlü bağ mı ki sen bu numussuzluk ne? Yani numussuzluğa bunu kılalıysam da. Bütün milyonlarca halkımızın lagir kusulab. Hiç kanda bir insanda meldin meldiği mağammaydıgan kılıb etip, yine bu numussuzluk nüvetimizde tovlayalaydıgan derecedeki numussuzluğa bulamdı. Xitayın Şarq Türkistan'daki təşviqatı örgün Tanrı Doktoru'da yukarıda çıxdı xəbər. Atılmış Uyğur Avtonomiyalı Karar Rezil Güçlerini Yoktuş Kürüşü Rəhbərlik Grupisi 15. iyul məxsus yığın açıqan bulub. Yığında atılmış Karar Rezil Güçlerini Yoktuşunu daimliq küreş qatarı da çoğun kurulaşdırış təkidlənilgən. Atılmış Uyğur Avtonomiyalı Siyasi Qanun Komitetinin Sekretari Çin Mingo yığında karar rezil güçlerini yoktuşunu terörlükü karıştırış, mukumluğunu koğulaş bilen öz ara birleştiriş, nazaret kılış baş kuruş ve maksus tüzeşini küçü etmiş 2024 yılı bir xatar mukum bulan siyasi muhit, cemiyet muhiti yaratış gerek, deyip çar salgan. Xudu 2024 yılı veya ki ondan burunki yıllarda ağzımı uçunda bir kepke ettilikin ama bu derecede iplazamdı. Nime dese haklıqda bunu mısızlağamdı. Xuddi kunda Xitoylarning bir narsani bir nima qilayotgandek biz yani. Bu darajada endi. U yana nuqtaliq sohalarni turkumga bo'lib tuzish, to'rg'i chetishlik, qora rezil jinoyatlarga zarb berish, maxsus harakatini qanot yoydirish, nuqtaliq rayonlarni tuzish darajasini o'stirish, nazorat qilishni cho'nqur qanot yoydirish. Har mahallaga millatning yotqinning ichini nazorat qilayotgan sharafsizlar buni misillandi. Bütün halkın uyunu aldığı mı kamera oynatıp, halk uyudu oldurup veya Uyghurlar uyudu oldurup, erkin azadı para anlaşamay, yakında çıkan İctimai Uçur Vasıları'daki haberle karapı kaynam. Kusur kusur, yani uyudaki nasım anlayıp, deydiğen derece kılıp etip, yani ne nazaret ne tekhimi küçü etmez. Tekhimi çunkur kanat yayduramış. Diyendek ibarları bilen bu siyasetine otur koyan. Xitay yakınki bir neçe yıl devamında hemimizgi malum boğandık. Muşundaq insan iğizgi ilişdim mi numus kıldıgan. Muşundaq sepsetle bilen her daim bir dem 100 günlük, bir dem 80 günlük digendek muşundaq numussuzluklarını toxtumay bu sepsetle arqalı xalqımızı bastırıp geliyordu. Bir yaxtın bu cinayet, irqi qırğınçlıq toxtavuz saliyyatı devam kıldı. Yeni bir tarafta nurgun sayahat ömeklerini təşkirləb, devlet özüge çaparmalardan tut, aciz devletlerinden tut, Avrupa hemmiyedeki adamlarını her kıl şekildeki, her kıl tabiqedeki insanlarını teklif kılıp vatimizin ziyaret kıldırıp şu özüge hesap koyan yalgan sahneler bilen, ulanı aldaşkı bütün küçü bilen tereşi vardı. Demek bu neslinin hemmesi, bundan kinki besimden mi, bastırışından mı tekemmek, küçüydü kallıkı, bu Xitay tecavüzçilerinden asla yumuştuş diyen deknesinin bu işi mümkün emeslikini bildirdi. Bu şunda bir vaziyette biz sökbetimi kıldık aldığım günlük sökbetimizde bizden milletin aşırıdan çıkan mahluklar numussuzlarca Xitay'ın bu şunki vala cinayetlerini aklaş için yine vatenge verip özlerine süratki video tatip edip
bunu nomussuzlarca taqit edilen, mankurtlaşkan mehluklar yeni çet elde, bu Xitaylar üçün hizmet kılvatıda öyle bakaydı. Hoş, yeni bir haberimiz gelsek, Argentina Xitayının Uyghurlarını bastırış kılmışlarını tekşürüşkü buyruk düşürdü. Elbette bu yukarıdaki Gollandiya'da ekilgan sot 8. yoldan 13. yolda. Bu 11. yolda. Yani hudda okşaş tarihka udulkeyken değil mi? Yani demek Xitayna cinayetleri müşünde her devletlerde arka arkadan tilgalını vatıda kadarını görmelerimiz. Argentina Federatif Sot Mahkemesi Xitayna Uyghurları karatkan bastırış kılmışlarını tekşürüşke buyruk düşürdü. Sot Mahkemesi yani Argentina Federatif Cinayi İşler Ali Sot Mahkemesi 11. yıl Xitay əməldarlarının Uyghurlara karatkan irqi qırğınçılıq cinayetini tekşürüşke buyruk düşürgen. London'da duruşuq Uyghur İnsan Hakları Advokatları Birleşmesi'nin eğitişçe bu karar ilgiri bu işini arxivde saklap koyuş haqqıdaki kararını bekar kılgan bulup, sotunun bu haqda tekşürüş tertibine başlayışı adaletki teximi yıkıllaşkan bir qadem deyip karalgalıqını bildirdi. Amerika hükümeti ve başka bir kançı devletinin kanun çıkırış organları Xitay'dan Uyghurlar katkan bastırış kılmışlarını, irqi qırğınçılıq ve insaniyetki karşı cinayet deyip bir kit geldiğini hepimiz bilimiz. Tahminen 2 yıl ilgiri BDT İnsan Hakları Ali Küzetkücü Sabıqısı Michel Bachelet hanım bu cinayetini vatanımızdaki şu insaniyetki karşı cinayet buluşu mümkün degen şu teleppüs, şu ibare işletilgen bu dokulat mı nurgun hulgulu kozgap kıgan temli. Xitay şu vaxtıdaki qandaq çıçan şikayet geldiğini bilmez hem de. Muşu dokulat ilan kılınıp, Xitay'dan Uyghurlar katılan bastırış hareketlerinden bir cinayet, insaniyet karşı cinayet işgeldi ki, şu mümkün diyen işbaadı işiltilgen bozsa mı? Yeni gerek bir işbaadı o bizge nispeten. O 100-100 bulu atıdı bundaq cinayet. Şundaq boğan bozsa mı? Xitay çıçan şip, Nurgun devletler muşu dokulatını aşı tilga elindigan Michel Bachelet'in dokulatı tilga elindigan nesine hazır kaçı BDT'ye besim kılatıdı. Meyli biz Uyghurların teşkilatları olsun, başka kişilik hukuk teşkilatları olsun. Ayadaki tilga elindigan bir mi bir barlıq maddelerini icra kıl, tekşür, Xitayna cinayetini tekhenbek gün tertip keltür, besif koyma onu deyip hazır ki nimedeki rehberliğe BDT'nin ki besim kılatıdı hazır kaçı. London'da duruşluk Müstakil Xalq Sot Mahkemesi'nin 2021 yılında Uyghur Sot Kollegisi Muhtay'dan Uyghurlar'ı karatkan bastırış kılmışlarını irqi qırğınçılıq deyip hüküm çıkarğan deyemdi şu vaxtın mı? Hemizgi malum. Ondan başka Gollandiya'daki abayt edim. İçilgan yukurdu haberimizde tılgı edip öttük. Tutuş buyruğu çıkarıldı o sottu mu? Demek manım ışındak nemine arkayısı devletlerde Xitay'dan cinayetlerimizden küçülük şekilde tılgı edin batıdım. Hazırda çıkandak devletin resmi sot mahkemesi Xitay'dan Uyghurları karatkan bastırış kılmışları doğrusundaki delil ispatlarını bahalap bakmağın bozu mu? Xitay əməldarları bozsa hazırda izcil türde bu ayıplaşlarına qayt irat kılıp bütün nimelerin hemisini bu Amerika başçılıkı bir türküm ula pula bizge karıcap lavatı da uşuqlu kılıp numusuzlarca bunu söylep kilovatı da ilaca. Bu qadim elbette Argentina'nın bu kadimi meyli Uyghur teşkilatları tarafından bulsun, meyli kişilik hukuk teşkilatları tarafından bulsun. Naidi muhim, doğru bir kadem de alkışlandı. Demek bundan kim o köpleyen bunda kademlerin itilişini her bir Uyghur, her bir vicdan ilgisi aslında dünyadaki ümit kıldığan, talep kıldığan bir iş. Hoş kadirli görmelerimiz, şuna kılıp bu haftadaki haberlerimiz müşahede ahırlaştırayla. Allah ömür versin, ayetki gündelik haberimizde, hafta ahırda, haftadaki haberimizi görüşkice aman boğayslar. Esselamu aleyküm ve rahmetullahi teala ve berekatuhu.